Azərbaycanın Zəngilan rayonunun erməni qoşunları tərəfindən işğal edilməsindən 26 il ötür. 1993-cü il oktyabrın 28-dən 29-una keçən gecə işğalçı ermənilər Zəngilan rayonunu ələ keçirib. Füzuli və Cəbrayıl rayonları işğal olunduqdan sonra Zəngilanlılar 67 gün tam mühasirə şəraitində ermənilərlə vuruşublar. Zəngilan əhalisi 25-29 oktyabrda vuruşaraq 235 nəfər şəhid və itkin verib. Müqavimətə baxmayaraq tanklarla hücuma keçən erməni silahlılarının qarşısını almaq mümkün olmayıb və rayon işğal edilib. Bugün əsgər anaları İctimai Birliyinin üzvləri və siyasi fəallar şəhidlər xiyabanını ziyarət edərək vətən uğrunda şəhid olan qəhrəmanlarımızı yad ediblər. Bugün Zəngilanın işğalı ilə bağlı biz şəhidlər xiyabanına yığışmışıq. Bu bizim müqəddəs vəzifəmizdir. Yəni bizə kimsə irad da tutsa ki, illər keçir, aylar keçir, biz nə vaxta qədər bura gələcəyik? Yəni o sual bizə düşməz, bizim səlahiyyətimizə düşməz. O işlər hamısı Allahın əlindədir. Biz neçə illər lazım olsa bura çıxacağıq və irad tutanlar bizi tək də qoysa, meydanda tək də qalmağa qalsa, biz öz mənliyimizi, varlığımızı göstərəcəyik ki, biz varıq. Və vətənin çörəyini, suyunu, necə deyərlər, haqqını özümüzə halal etmək üçün və şəhidlərimizin ruhunu şad eləmək üçün qələbədən başqa ayrı yolu yoxdur və mən ümidvaram ki, qələbəni də Allahın istəyi ilə və xalqın iradəsi ilə ki, xalq ayağa qalxmalıdır, başqa yolu yoxdur. Düşmənlə barışmaq beqeriyyətçilikdən başqa bir şey deyil. Ancaq müharibə yolu ilə mübariz əhval ruhiyyədə gənclərimizi və özümüz də lazım olsa biz gedəcəyik döyüşə və Zəngilanı da bütün işğalda olan torpaqlarımızı azad edəcəyik. Bura yığışmağımızın elə ən böyük amalı da o mübarizə ruhudur bizdə. Bizim hər birimizin arxasında minlərcə insan yatır. İnşallah hamısını ayağa qaldıracaq. Tabut girmə, o tabut sinişmədi deyir. Xoşum buna yas vermirdi. Sonra mən gəldim, Bakıda 10 gün icazə aldım. Mənə icazə verən olmadı. Axıda prokuror bir kəs gedir, anasını atar, qəbri qazın, girin. Açın, baxın. Bax, bunun qəbrinin içinə girmişəm, açmışam, anasına göstərmişəm ki, anam, bax, getmə Ağdama. Bu sənin oğlun Samirdir. Ondan sonra buna ehsan verilib, cümə axşamları, qırf verilibdir. Amma hey, çox ürəkli oğlan idi, çox ürəkli. Döyüş yoldaşımdır bu da mənim. İnanırsan, onun qəbrinin içini həpəndən açıb onun üzünə baxanda Allaha and olsun, o saçı belə tağ yanadar yerdə, o saçının o tağı da şeyləməmişdi, dağılmamışdı. Sadəcə olaraq biraz saqqalı uzanmışdı, dişləri də mirvar kimi ağappaq. Heyf səndən. Çox cavan getdi, ananın da biri oğlu idi, təsəvvür elə. Getdik qarşı, o bu şəhidlərimizə deyək. Vələm yəvlət, vələm yəkülləhu qubuvan axad. Allahümme salli alə Muhammedin və alə Muhammed. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Allah rəhmət eləsin. Buyurun. Torpaqları ona görə ala bilmirik ki, yuxarıda oturanların çoxu erməni qarşıqdır. Rus qarşı, Rusa işləyənlərdir, Rusiya işləyənlərdir, ermənilərə işləyəndir. Ona görə vəzifəlilərin çoxunun arvadı ermənidir, gəlini ermənidir, anası ermənidir. Ona görə də bu çətin məsələdir. Onlar təmizlənməyincə bu torpaq məsələsi çətin şeydir. Ona görə də indiki hakimiyyətlər hamısı bağlıdır Rusiya, Ermənistana, başqa ölkələrə. Onlar hamısı onlardan göstəriş alırlar. Ona görə də bu xalq elə onlar hakimiyyətdə qaldıqca bu xalqda belə zülm çəkəcək. İldən ilə 27 ildir Zəngilan verilib, 27-ci ildə ölümüdür bax. Biz deyir elə bizə söylə gələn il alınacaq. Səbr eləyin, gələn il alınacaq. Bütün nəsil qırıldı, getdi, yaşlı nəsil hamısı qırılıb gedib, növbə çatıb bizə. Biz də ölüb getsək, cavan nəsil olan hadisələri, o əsas real hadisələri bilmir, başa düşmürlər. Onlarda torpaq düz kim ki ailəsində təbliğ eləyib ailəsində uşağına. Onlar bilirlər. Qalanların hamısı uşaq ev verəcəklər, nə bilim başlarını
cürbəcə şeylə alladacaqlar, torpaq gedəcək. Ona görə də bu hakimiyyət nümayəndələri getməyincə torpaq məsələsi qutarmayacaq, getməyəcək. Əsl səbəb budur. Zəngilanın getməyindən mən sana real necə getdi. Zəngilan, Ağdam, Füzuli, Cəbrayıl, Laçın, Kəlbəcər getmiş, Qubadlı getdi. Zəngilan qaldı, 2 ay mühasirədə qaldı. 2 ay mühasirədə qaldı. Zəngilan çıxan vaxtı, Zəngilanın bütün icra nümayəndələrinin, prokurorun, məhkəməsi, icra başçısının bütün səlahiyyətçilərlə çağırdılar imişliyə, güya şey adı ilə, müşavirə adı ilə. Çağırdılar, yol bağlandı. Bir dənə yol var idi, İran sərhədinin qırağı ilə cığır. Onu da bağladılar. Bağladılar ki, millət qaldı mühasirədə. Ondan sonra bir yol qaldı, Araz çayı. Ermənilər 2 gün vaxt verdilər. Əgər çıxmasanız, Xocalının gününə salacaq sizi. Elə dilədilər. Axırıncı günü 2 saat vaxt verdilər. 2 saat ərzində çıxmasanız, sizi qıracaq. Bütün Zəngilanda qalan nümayəndə, hamısı dağılmışdı, cəmaat, hamısı dağılmışdı dərələrə, düzlərə, meşələrə. Cəmaatı, polislər, töhtlər caldır ki, cəmaatı ki, tez önə Araz qırağına, hamı Araz qırağına. Araz, hamısı Araz qırağına töküldü, gəldi, yığışdı. Belə şaya yaydılar ki, ermənilər sərhədə ata bilməzlər. Durun burada. Amma ermənilər nəyəcək sərhədə atdılar? İran ərazisində da atdılar. Qıratları, topları atdılar, İran ərazisində qaldı, düşdü toplar. Onda cəmaat görür ki, bunların məqsədi qırmaqdır cəmaatı. Atdılar özlərini Araza atdı. Arazda axan oldu, maşınla axan oldu, getdi. İran hakimiyyəti yenə biraz köməkli göstərdilər, traktor verdilər, ondan sonra biraz Arazın çayını azaltmışdılar ki, biraz cəmaat kesə bilsin. Zəngilanın təhlil təslim belə oldu. Bəzi ağzı göçəklər, şəhərlər deyir ki, niyə qaçırdınız, niyə gəlirdiniz, ölüb qalıyordunuz orada, torpaq istəyirsiniz əgər. Bu belə deyil. Birinci partizan müharibəsi aparmaq üçün dövlət səviyyəsində kömək olmalıdır, dövlət. Dövlət kömək eləməlidir, təcizat eləməlidir, silahla, ərzaqla, palta, hər bir şeylə planı dövlət. Haradaydı dövlət onda? Zəngilan 2 ay qaldı mühasirədə, dövlət niyə kömək eləmədi? Dövlət indiki hakimiyyət hakimiyyətdə idi o vaxtı. 6 ayda hakimiyyətdə idi. Millətə bir dənə cığır açmadı, millət özünü atdı Araz çayına. İndi qaçqınları günahkar sayılar ki, niyə qaçırdınız, niyə gəlirdiniz, niyə ölmürdünüz, qalmırdınız? Ölənimiz də oldu, qalanımız da oldu, amma torpaq ücə verilmişdi. Torpaq faktı ki, ordunu çıxartmışlar, Zəngilan qalmışdı ordusuz. Əli silahsız. 2 dənə tank vardı, ikisini də vurdular, birini asfalt zavodun yanında vurdular, birini də harada vurdular. Zəngilan qalmışdı, əli yanı silahsız, ordusuz. Cəmaat neyə məliyirdi? Partizan müharibəsi apara bilərdi onda. Onu partizan müharibəsi aparmaq üçün dövlətin, yenə deyirəm, köməyi lazımdır, təchizatı lazımdır, dəstəyi lazımdır. Onu da eləmədilər. Ən axırıncı rayon idi Zəngilan. Ən axırıncı, onunla da sor. Nöqtəni qoydular, oldu və salam.